Prezident İlham Əliyevə Ağdam şəhərinin baş planı təqdim olunub. Əziz dostlar, bugün Respublika günüdür. İlk növbədə sizi və bütün Azərbaycan xalqını Respublika günü münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Bütün Azərbaycan xalqına xoşbəxtlik, firavanlıq arzulayıram. Görüşümüzün əvvəlində xahiş edirəm ki, 2-ci və 1-ci Qarabağ müharibələrində vətən uğrunda öz canlarını fəda etmiş qəhrəman şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugün Respublika gününü biz Ağdamda qeyd edirik. Ağdam şəhərində qeyd edirik. Bunun çox böyük rəmzi mənası var. Ağdam şəhərinin baş planı bugün təsdiq ediləcək. Bu baş plan mənə təqdim edilmişdir. Bir müddət bu plan üzərində biz işləyirdik və istərdim ki, Ağdam rayonunun tanınmış şəxsləri bu baş planla tanış olsunlar, öz fikirlərini bildirsinlər və sizin iştirakınızla biz bugün bu gözəl mərasimi keçirək. Bu mərasim üçün, bu görüş üçün başqa vaxtda müəyyən oluna bilərdi, ancaq mən hesab etdim ki, ən düzgün tarix bizim milli bayrağımız olan Respublika günüdür, müstəqillik günüdür. Çünki bugün burada olmağımız bir daha müstəqilimizin nə qədər güclü olmasını göstərir. Əgər biz güclü, müstəqil dövlət qurmasaydıq, biz öz tarixi torpaqlarımızı işğalçılardan azad edə bilməzdik. Ancaq güclü Azərbaycan, müstəqil Azərbaycan, sözün əsl mənasında müstəqil siyasət aparan Azərbaycan bu tarixi missiyanı şərəflə yerinə yetirdi. Və Ağdam şəhərinin bərpasının başlanğıcı bugün baş verir Respublika günündə. Və əminəm ki, bütün nəzərdə tutulmuş planlar baş plan əsasında icra ediləcək və Ağdam şəhəri yenidən qurulacaq. Mən Ağdam rayonunda işğal dövründə 9 dəfə olmuşam. Bildiyiniz kimi, şəhər işğal altında olduğu üçün rayonun mərkəzini biz Quzanlı qəsəbəsində müəyyən etdik və Quzanlı və digər kəndlərdə dəfələrlə olmuşam. Bu ərazi ilə bağlı bir çox tədbirlər keçirilmişdir. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramlarının icrası nəticəsində Ağdam rayonunun quruculuqla bağlı inkişaf planları təsdiq edilmişdir. Və burada bir çox sosial layihələr icra edildi, bir çox məktəblər, Muğam Mərkəzi, Uşaq Həstəxanası, Mərkəzi Rayon Həstəxanası, Olimpiya Mərkəzi, infrastruktur layihələri icra edilmişdir və deyə bilərəm ki, ölkə üzrə olan göstəricilərdən daha da yüksək göstəricilər burada var. Qazlaşma təxminən 100%-dir. Elektrik enerjisi, su ilə təchizat, 150-dən çox arteziyan quyusu qazılmışdır çünki mənfur düşmən bu bölgəni sudan da məhrum etmişdir. Bir sözlə, işğal dövründə Ağdam rayonunun inkişafı ilə bağlı çox ciddi addımlar atılmışdır və Ağdamdan olan məcburi köçkünlərlə, dəfələrlə görüşlər əsnasında deyirdim ki, torpaqlarımız Ağdam şəhəri və bütün rayon azad olunandan sonra daha da gözəl şərait yaradılacaq. Və bugün sizə təqdim ediləcək Ağdam şəhərinin baş planı bu sözümün təsdiqidir. Biz elə bir şəhər quracağıq, elə bir Ağdam quracağıq ki, bütün
bütün dünya için örnek olacaktır. Ağdam şehrinin dağıntılarını işgal dövründe o şehrin bir hissesini mən təmas xəttində dəfələrlə olarkən binoklə görürdüm. Və hər dəfə bax təmas xəttində olarkən və bu dağıntıları uzaqdan seyr edərkən özümə deyirdim ki, biz mütləq qayıdacağıq. Nəyin baxasına olursa olsun qayıdacağıq. Tarixi ədaləti bərpa edəcəyik. Düşməni torpağımızdan qovacağıq və buna nail olduq. Çalışırdık ki, bunu sülh yoluyla həll edək. Ancaq Azərbaycan vətəndaşları yaxşı bilirlər ki, sülh danışıqları sadəcə olaraq status quo-nun əbədi olmasına istiqamətləndirilmişdir. Əfsuslar olsun ki, bu məsələlə məşğul olan vasitəçilər 30 ilə yaxın davam edən danışıqlar müddətində agressora, işğalçıya təzyiq göstərmədilər. Onları məcbur etmədilər. Onlara sanksiyalar tətbiq etmədilər. Açıq-aydın demədilər ki, Azərbaycan torpağından işğalçı qüvvələr çıxmalıdır. Və agressor təbii olaraq daha da azğınlaşırdı, daha da qudururdu və bu torpaqları əbədi işğal altında saxlamaq istəyir. Və bu sirr deyil. Və əgər mən prezident kimi birinci mərhələdə müəyyən ümidlərlə yaşayırdımsa, son mərhələdə artıq bu ümidlər də aradan qaldırıldı. Çünki Ermənistan rəhbərliyi açıq-aydın bildirirdi ki, bu torpaqların bizə qaytarılması mümkün deyil. Və belə olan halda faktiki olaraq danışıqlar prosesinə son qoyuldu. Və mən bunu açıq-aydın bildirirdim. Mən bütün danışıqlar dövrü 2003-cü ildən son hadisələrə qədər hər zaman Azərbaycan xalqına həqiqətləri çatdırdım. Hər zaman deyirdim ki, biz heç vaxt ikinci erməni dövlətinin bizim torpağımızda yaradılmasına imkan verməyəcəyik. Və deyirdim ki, məsələnin həlli elə olmalıdır ki, bu yarımçı həll olmasın. Və məhz buna görə bizim mövqeyimiz bir çox hallarda vasitəçilər tərəfindən bir mənalı qarşılanmırdı. Bəzi erməni pərəz qüvvələr bizi günahlandırmağa çalışırdılar. Sanki biz agressoru, sanki biz işğalçıyıq. Ona görə Ağdam rayonuna binokulla baxarkən, bax bu günü mən görürdüm və bilirdim ki, əgər danışıqlar yolu ilə məsələ həll olunmasa, müharibə qaçılmazdır. Xüsusilə keçən ilin iyul, avqust, sentyabr aylarında Ermənistan dövlətinin bizə qarşı hərbi təhribatların nəticəsində baş vermiş hadisələr artıq müharibəni qaçılmaz etmişdir. Və 44 günlük müharibə bizim gücümüzü göstərdi, silahlı qüvvələrimizin rəşadətini göstərdi, qəhrəmanlığını göstərdi, xalqımızın birliyini göstərdi. Biz bir yumruq kimi birləşərək düşmənə sarsıdıcı zərbələr indirdik, düşməni torpağımızdan qovduq. 44 günün hər bir günü qəhrəmanlıq dastanıdır. Hər bir günü bizim üçün əzizdir, doğmadır. Çünki hər gün biz irəliyə gedirdik. Hər gün. Bir gün geri addım atmamışıq. Və düşmən müharibənin son mərhələsində panikaya, isterikaya qapılaraq öz məğlubiyyətini artıq dərk etməyə başlamışdır. Və bir də gördü ki, Azərbaycan qarşısında onlar duruş gətirə bilməyəcəklər. Biz müharibə dövründə də özümüzü ləyaqətlə aparmışıq və müharibənin bütün qaydalarına riayət etmişik. Məhz buna görə Ermənistan
tərəfində mülki vətəndaşlar arasında itkilər həddindən artıq azdır. Biz ancaq işğalçı orduya qarşı mübarizə aparmışıq, müharibə aparmışıq. Dinç əhaliyə qarşı heç vaxt müharibə aparmamışıq. Ermənilərdən fərqli olaraq soyqırımı törətməmişik və digər hərbi cinayətlər törətməmişik. Ancaq ermənilərin törətdikləri cinayətlər artıq bütün dünyaya bəllidir. Xocalı soyqırımı, digər kəndlərimizin sakinlərinin qətlə yetirilməsi, şəhərlərimizin dağıdılması. Baxın, görün, Ağdam şəhəri yoxdur. Yoxdur, bir bina da yoxdur. Bir cümə məscidinin qalıqları qalıb, onu da mən demişəm, iki məqsəd üçün onlar saxlamışlar. Bir məqsəd o torpağa yəni bağlı olan bir işarə idi. Yəni artilleriya atəşinin tənzimlənməsi üçün lazım idi. Bu məntəqə, bu obyekt, ikinci məqsəd müşahidə məntəqəsi idi. Məscidin minarələrindən onlar müşahidə edirdilər. Və indi mən ikinci dəfə müharibədən sonra Ağdama səfər edirəm. Birinci dəfə Ağcabədi istiqamətindən gəldim. Bu dəfə isə Bərdə istiqamətindən gəldim. Hər iki istiqamət üzrə bir neçə müdafiə xətti vardır. İstehkamlar vardır. Və bir Cümə məscidin qalıqlarından başqa bir dənə də salamat bina yoxdur. Və bunu hansı yad planetli necə deyərlər, ünsürlər törədməyiblər. Bunu bizim qonşumuz olan, bizim çörəyimizi yiyən, bizim torpağımızda özünə yuva salan, ancaq bizə qarşı daima nifrət hissi ilə yaşayan ermənilər törədiblər. Və birinci Qarabağ müharibəsindən sonra bu dağıntılar törədildi. Bu müharibə dövründə törədilən dağıntılar deyil, məqsədyönlü şəkildə bizim bütün maddi sərvətimiz dağıdıldı, talan edildi. Tarixi dini abidələrimiz söküldü. Bunun da bir neçə məqsədi var idi. Birinci bizə olan nifrət. İkinci, Azərbaycan xalqının mədəni irsini bu torpaqlardan silmək məqsədi və əlbəttə ki, gələcəkdə elə bir vəziyyət yaratmaq ki, Azərbaycan əhalisi bu torpaqlara qayıda bilməz. Ancaq səhv etdilər. Onlar dərk edə bilmədilər ki, bizim üçün, xalqımız üçün torpaqlarımızın işğaldan azad edilməsi ümummilli məsələdir. Və heç vaxt biz bu vəziyyətlə barışmadıq və bunu açıq bəyan edirdik. Və ikinci Qarabağ müharibəsi bir daha Azərbaycan xalqının əzmini, iradəsini göstərdi, bütün dünyaya göstərdi. Və bu şanlı qələbə tarixdə əbədi qalacaq. Bundan sonra Azərbaycan dövləti qalib dövlət kimi inkişaf edəcək. Azərbaycan xalqı müzəffər xalq kimi yaşayacaq, qürur hissi ilə yaşayacaq. Ermənistan isə məğlub edilmiş dövlətdir. Və bizim işğal altında olan torpaqlarda törədilmiş vəhşilik o erməni lobbi təşkilatlarının öz xalqı haqqında yaratdıqları mifologiyaya da son qoydu. Çünki bu dağıntıları törədən vəhşidir. Bunun başqa adı yoxdur. Təkcə bura deyil. Bütün azad edilmiş torpaqlarda mənzərə eynidir. 100 kilometrlərlə mən maşınla bu torpaqları deməli, gəzərkən sağda, solda hər şey dağıdılıb. Talan edilib. Vəhşi qəbilə sanki bu torpaqlardan keçib. Və bizim qələbəmiz, təkcə mən bunu demişəm, bir daha burada Respublika günündə Ağdam şəhərində demək istəyirəm, bizim müharibəmiz təkcə
faşist Ermənistan dövlətinə qarşı deyildi. Bizim müharibəmiz faşizm əleyhinə müharibə idi. Və bizim qələbəmiz göstərir ki, bütün faşistlərin aqibəti, bax, ermənilərin aqibətinə bənzər olacaq. Və müharibə ilə bağlı əlbəttə ki, çox danışmaq olar. Ancaq bugün biz daha çox gələcəklə bağlı danışmalıyıq. Müharibə tarixdir, şanlı tariximizdir. Bu tarix əbədi qalacaqdır. Bu tarix dərindən öyrənilməlidir və öyrənilir. Dünya miqyasında, dünyanın aparıcı ölkələrinin ali hərbi məktəblərində 44 günlük müharibə öyrənilir və Azərbaycanın göstərdiyi yeniliklər öyrənilir. Əlbəttə ki, texniki imkanlarımız müharibənin nəticələrinə ciddi təsir eləmişdir. Ancaq bayrağı sancan, bayrağı ucaldan, öz sinəsini qabağa verən, ölümə gedən Azərbaycan əskər zabiti idi. Bu müharibəni, bu qələbəni biz bizim qəhrəman hərbçilərimizə borcluyuq, şəhidlərimizə borcluyuq. İstənilən texnikan ola bilər, istənilən maddi imkanın ola bilər. Əgər vətən sevgisi yoxdursa, əgər milli ruh yoxdursa, əgər vətən uğrunda ölümə getməyə hazır deyilsənsə, heç vaxt qələbə qazanmazsan. Və dırnaq arası qəhrəman erməni əskərləri bizim əskərlərimizi görərkən müharibənin artıq ikinci mərhələsində silahları yerə qoyub qaçırdılar. Bugün də qaçırlar. Bugün əfsuslar olsun ki, Ermənistan tərəfi öz təhribatçı əməllərdən əl çəkmir. Mən bunu bir neçə gün bundan əvvəl Naxçıvanda olarkən, mayın 10-unda demişdim, əgər biz görsək ki, zərrə qədər bizim xalqımızın, dövlətimizin təhlükəsizliyinə təhlükə varsa, dərhal yerindəcə düşməni məhv edəcək. Onlar da bizim gücümüzü bilirlər və görürlər. Ona görə son günlər ərzində Azərbaycan-Ermənistan sərhədi ərazisində Ermənistan ordusu tərəfindən törədilmiş təhribat təbii ki, cavabsız qalmamalı idi və qalmadı. Və növbəti dəfə rəzil oldular. Növbəti dəfə biabır oldular. İndi görün, bütün dünya bunlara gülür. Baş nazir bir versiyanı deyir. Deməli, baş qərrah rəisinin mavini başqa versiya verir. Özü də bir gündə bu versiyalarda yalan. Yəni, 30 il ərzində ermənilər dövlət qura bilmədilər. Deməli, bu xalq dövlət qura bilmir. Deməli, bu xalq ancaq başqa böyük dövlətlərin deməli, çərçivəsində yaşaya bilir. O böyük dövlətlərin imkanlarından istifadə edib, orada özü üçün həyat qura bilir. 30 il ərzində bunların unikal şansı var idi. Əgər bu işğal olmasaydı, əgər düşmənçilik olmasaydı, əgər bu vəhşilik ermənilər tərəfindən xalqımıza qarşı törədilməsəydi, bugün bəlkə də Ermənistanda müstəqil dövlət kimi yaşaya bilərdi. Ancaq görün, necə, hansı rüsvayçı durumdadırlar. Açıq etiraf edirlər ki, öz dövlətini, öz sərhədlərini qoruya bilmirlər. Günahı bir-birinin üstünə atırlar. İndiki hakimiyyət köhnə hakimiyyətin üstünə, köhnə hakimiyyət indiki hakimiyyətin üstünə. Amma əslində onlar hamısı günahkardır. Çünki onlar böyük səhv etdilər. Onlar düşünmürlər ki, bu dərəcədə acı vəziyyətə düşəcəklər. Və onların bütün bəlalarının səbəbkarları da özləridir. Biz isə öz sərhədlərimizi bundan sonra möhkəmləndirəcəyik. Dövlət sərhədində möhkəmlənəcəyik. Heç kim, heç kim bizə təzyiq edə bilməz, təsir edə bilməz. İndi bəzi ermənipərəst ölkələr, dairələr hansısa açıqlamalar verirlər. Versinlər onların öz işidir. Avropa parlamenti növbəti dəfə saxta
faktlar əsasında qətnamə qəbul edib. Mən heç ona heç fikir vermirəm. Sizə də məsləhət görmürəm. Azərbaycan xalqına da məsləhət görmürəm. Bunlar hamısı əhəmiyyətsiz şeylərdir. Əhəmiyyətli məsələ odur ki, bax biz bu gün burdayıq. Burada oturmuşuq, burada durmuşuq və əbədi burada yaşayacağıq. Və 44 günlük müharibə və müharibədən sonrakı dövr 6 ay artıq keçibdi. Bir də göstərdi ki, kim kimdir, kim nəyə qadirdir. Və biz də bir çox məsələləri, xüsusilə beynəlxalq müstəvidə özümüz üçün yəqin etdik. Və bu, bizə gələcəkdə düzgün qərar qəbul etməyimizdə köməklik göstərəcəkdir. Bugün hesab edirəm ki, tarixi gündür, çünki bugün azad edilmiş torpaqlarda birinci baş plan artıq təsdiqlənir. İndi Şuşa şəhərinin baş planı artıq hazırlanır, artıq bir müddətdən sonra təsdiqlənəcək. Füzuli şəhərinin baş planı, Cəbrayıl şəhərinin baş planı, digər şəhərlərin baş planları üzrə iş gedir. Amma birinci baş plan, bax, burada təsdiqlənəcəkdir. Və artıq bir neçə tədbir keçirildi. Ağdam şəhəri üçün çox önəmli olan bir nömrəli məktəbin təməli qoyuldu. Siz yaxşı bilirsiniz ki, bu məktəbin çox böyük tarixi var, 140 illik tarixi var. Gələcəkdə burada iş yerlərinin yaradılması üçün lazım olan Ağdam sənaye parkının təməli qoyuldu. Bu parkın ərazisi yardasa 200 hektara yaxındır və orada yüzlərlə, bəlkə də gələcəkdə minlərlə insan işlə təmin ediləcək. Bərdə Ağdam avtomobil yolunun təməli qoyuldu və artıq yaxın gələcəkdə yol istismara veriləcəkdir. Eyni zamanda mənim göstərişimlə Bərdə Ağdam dəmir yolunun tikintisi və dəmir yolu vağzalının tikintisi nəzərdə tutulur. İmarət kompleksinin bərpası ilə əlaqədar artıq işlərə start verilir. Ağdamda İşğal Muzeyi və Zəfər Muzeyi konsepsiyası mənə təqdim edildi, yer seçildi və bu çox möhtəşəm həm Zəfər, həm İşğal Muzeyləri möhtəşəm muzeylər olacaqdır. Digər obyektlər, digər tədbirlər, böyük meşə sahəsinin təməli qoyuldu. Şəhərin içində böyük bir meşə zolağı olacaq, 125 hektarlıq, süni göl yaradılacaq, kanallar, körpülər və şəhərin deməli, müasir standartlara, müasir tələblərə uyğun inkişaf planı artıq tam işlənib, hazırlanıb. Bütün Qarabağ zonası, yaşıl enerji zonası olacaq, bütün şəhərlər ağıllı şəhər konsepsiyası əsasında qurulacaq. Yəni, bugün bu görüşdən sonra birlikdə bizə bu təqdimat göstəriləcəkdir. Və əminəm ki, bütün nəzərdə tutulmuş məsələlər öz həllini tapacaq və biz sizinlə bundan sonra çox görüşəcəyik də Ağdam şəhərində, Ağdam rayonunda. Və bir daha dediyim sözlərə qayıtmaq istəyirəm. Mən bu 17 il ərzində, 2003-cü ildən 2020-ci ilə qədər o vaxtki məcburi köçkünlərlə bir çox görüşlər keçirmişim və hər zaman onlara deyirdim ki, biz torpaqlara qayıdacaq, siz torpaqlara qayıdacaqsınız. Ancaq görürdüm ki, son illər onların gözlərində ümidlər azalır. Görürdüm. Və bu da təbiidir, çünki 30 ilə yaxın vaxt keçmişdir. Ancaq mən hər zaman əmin idim ki, bu olacaqdır. Sadəcə olaraq deyə bilmirdim. Sadəcə olaraq deyə bilmirdim ki, nə vaxt olacaq, necə olacaq. Amma bilirdim ki, olacaq. Və bir məqama toxunmaq istəyirəm. Müharibə dövründə bilirəm ki, mənim Twitterlərimi, mənim çıxışlarımı
xalqımız səbirsizliklə gözləyirdi. Və mən öz çıxışlarımda və Twitterimdə də bütün hər zaman həqiqətləri deyirdim və yazırdım. Və bir gün fikirləşdim, dedim ki, yəqin ki, Ağdamlılar fikirləşirlər ki, bəs nə üçün? İndi Cəbrayıl azad olundu, Xocavənd azad olundu, Hadrut, Suqovuşan, Murovda, Füzuli, Zəngilan, Qubadlı, gör haralara gedib çıxmışıq, nə üçün Ağdam kəndləri azad olunmur. Fikirləşirdim ki, yəqin ki, siz fikirləşirsiniz, Ağdamlar fikirləşir, amma özümü saxlayırdım, deyə bilmirdim ki, nə üçün, deyə bilmirdim. Amma indi hər kəs bilir nə üçün. Çünki əgər biz bu istiqamətdən hücumə keçsəydik, bir çox şəhidlərimiz olacaqdı. Çünki onlar elə bir istehkam qurmuşdular, elə minalamışdılar ki, buradan bizim hücum etməyimiz əlbəttə ki, böyük səhv olardı. Ancaq biz bu istiqamətdə kifayət qədər böyük hərbi qüvvə saxlamışdıq ki, erməni ordusunun əhəmiyyətli hissəsi bax burada olsun və onların elə bir ki, manevr imkanlarını biz böyük dərəcədə məhdudlaşdırdıq və onsuz da biz Ağdamı alacaqdıq. Şuşa götürüləndən sonra, alınmaz qala götürüləndən sonra mənim göstərişimlə növbəti istiqamət Ağdam olmuşdur. Mən də bunu deyə bilərəm və artıq biz elə bir ki, arxa hissədən gələrək tam erməni qruplaşmasını mühasirə alıb məhv edəcəkdik. Və çox güman ki, Ermənistan tərəfi də bunu dərk edib və artıq ağ bayraq qaldırmağa məcbur olub. Bizim qarşımızda diz çöküb. 30 il bizə meydan oxuyan, bizim əsəblərimizlə oynayan, xalqımızı təhqir edən, özündən uydurma qəhrəman düzəldən düşman diz çöktü bizim qabağımızda, ağ bayraq qaldırdı, təslim oldu və kapitulyasiya aktına imza atdı. Və biz Ağdamı bir güllə atmadan, bir şəhid vermədən azad etdik və bugün buradayıq və bundan sonra əbədi burada olacaq. Möhtərəm Cənab Prezident, biz sizi salamlayırıq və bugün biz sizinlə Qarabağımızın döyünən ürəyi olan Ağdamımızda tarixi təməl qoyma mərasiminə şahidlik edirik. 28 ildən sonra Müzəffər ordumuzun və Ali Baş Komandanımızın rəhbərliyi ilə bunların sayəsində zəfər çalmış bir xalq kimi Respublika gününü məhz Ağdamda qeyd eləmək bizim üçün bir böyük bir qürurdur. Bizim qəhrəman ordumuzun böyük tarixi qələbəsindən sonra Heydər Əliyev Fondunun Şuşamızda təşkil elədiyi möhtəşəm Xarabıbr Festivalı mədəniyyətimizin qələbəsi idi və dünyaya bir mesaj idi. Və təbii ki, biz buna görə sizə Ali Baş Komandanımıza, Müzəffər ordumuza təşəkkür edirik. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qazilərimizə can sağlığı arzulayırıq. Cənab Prezident, 2018-ci ildə Quzanlıda Muğam Mərkəzində açılışında çıxışınızda qeyd elədiniz ki, tezliklə Ağdamın mərkəzində bunu daha möhtəşə dikəcəyik. Və bax, artıq bugün biz o tarixi hadisənin şahidiyik. Həqiqətən bizim üçün böyük bir qürurdur. Mən bütün Ağdamlar adına, bütün sənətkarlar adına sizə təşəkkür edirəm ki, bizim dövlətçiliyimiz əbədidir və biz bundan sonra burada ancaq böyük Muğam mərkəzlərində, Muğam festivalları keçirəcəyik, böyük tədbirlər keçirəcəyik, festivala keçirəcəyik sizin sayənizdə. Təşəkkür edirəm sizə, diqqətinizə görə. Möhtərəm cənab prezident, bugün həyatımızın ən xoşbəxt günlərindən biridir. Yeni Qarabağımızın, yeni Ağdamın təməli qoyulur və biz də bunun iştirakçısına çevrilmişik. Bu xoşbəxtliyi bizə siz nəsib etmişsiniz, Müzəffər Ali Baş Komanda kimi. Bu xoşbəxtliyi təkcə bizə yox, məcburi köşkünlərə yox, bütün Azərbaycan xalqına bəxş etmişsiniz. Siz bizim itmiş inamımızı qaytarmışsınız. Ölməkdə olan bizim
ümidlərimizi yenidən dirçəltdiniz, yeni həyat verdiniz. Çox sağ olun, minnətdarıq. Siz Azərbaycan xalqını dünyaya yenidən qürurlu xalq, döyüşkən xalq, itirilmiş torpaqlarını qaytaran xalq kimi təqdim elədiniz. Möhtərəm cənab prezident, 44 günlük zəfər günündə siz əsl möcüzə yaratdınız. Buna başqa ad vermək mümkün deyil. Bizim hamımızın gördüyümüz və şahidi olduğumuz möcüzə. Siz yeni ordu qurdunuz. Yeni vətənpərvər gənclər nəsli yetirdiniz. Siz milli birlik yaratdınız. Siz bu ordumuzu ən yeni silahlarla silahlandırdınız. 21-ci əsrin müharibəsini apararaq ən yeni taktika və strategiya tətbiq etdiniz. Bugün hətta Amerika Birləşmiş Ştatları kimi güc mərkəzi də sizin taktikanızdan, Qarabağ müharibəsindəki taktikadan öyrənir və ordusunda dəyişiklik aparır. Siz dəmir yumruğunuzla düşmənin başını əzdiniz, belin qırdınız. Siz Ermənistanı təkcə hərb meydanında darmadağın etmədiniz. Diplomatiya sahəsində, informasiya müharibəsində biabırçı məğlubiyyətə uğratdınız. Siz informasiya müharibəsinin yeganə baş qəhrəmanısınız. Möhtərəm cənab prezident, siz bizi bəxtəvər günlərə gətirmişsiniz, xoşbəxt günlərə gətirmişsiniz. Siz özünüz də xoşbəxt insansınız. 5 əsrlik dövrdə itirilmiş Azərbaycan torpaqlarını geri qaytaran qüdrətli sərkərdəsiniz. 2 əsrlik Qarabağ münaqişəsini uğurla həll edən müzəffər Ali Baş komandansınız. Müqəddəs ata vəsiyyətini yerinə yetirən xoşbəxt övladsınız. Azərbaycan xalqının ən ülvi arzusuna çatdıran əsl xilaskarsınız. Var olun, sağ olun, möhtərəm cənab prezident. Siz bizə demişdiniz ki, bizi Qarabağa qaytaracaqsınız. Ağdama qaytaracaqsınız. Çox sağ olun, bugün Ağdamdayıq. Siz demişsiniz, Qarabağı cənnətə çevirəcəyik. Bir-birindən gözəl layihələr var. Bu layihələrin baş müəllifi sizsiniz. Biz inanırıq ki, tezliklə gözəl Qarabağda asudə şən yaşayacaq. Həmişə sizinlə qürur duyacaq. Biz sizinlə fəxr edirik, cənab prezident. Bayramınız mübarək. Qarabağ Azərbaycan. Cənab prezident, icazə verin çıxışımın əvvəlində Ağdam rayonunun çoxsaylı ağsaqqalları adından sizi salamlayım. Onların bütün arzularının sizə çatmasını burada mən qeyd edirəm. Əlbəttə, biz bugünkü günü çox səbirsizliklə gözləyirdik. Müharibə nə qədər dəhşətli, nə qədər müdhiş səslənir bu söz. Bu sözün arxasında minlərlə ana-bacı harayı, viran olmuş şəhərlər, kəndlər, oğul etkisi, tüm bunlar hamısı məhz 30 illik müharibədə ermənilərin bizim başımıza açdığı oyunların qısa xülasəsidir. Çox möhtəşəm bir gündür ki, biz bu günləri arxada qoyduq və bugün Ağdamda belə bir təməl qoyma mərasimi keçirilir. Siz 44 günlük müharibə dövründə Bakıda olarkən bir çox xarici ölkə müxbirlərin suallarını elə cavablandırdınız ki, onlar sanki mat vəziyyətinə düşürdülər. Onlar bilmirdilər, peşman olurdular ki, sizə belə suallar verir. Gözləmirdilər. Əlbəttə, biz bunu sizdən gözləyirik. Və yaxud götürək, müharibədən sonraki dövrdə Bakıda keçirdiyiniz böyük 4 saatlıq mətbuat konferansını. Hansı ki, orada siz 4 dildə Azərbaycan, Türk, Rus və İngilis dillərində bütün dünyaya ürək arzularınızı çatdırdınız. Bununla biz siz, bütün bunlara görə sizinlə fəxr edirik və inanırıq ki, sizin bu gəlişiniz, Ağdama ikinci bu səfəriniz, baş planını təsdiq etməyə gəlməyiniz biz Ağdamların şərəfidir. Bununla, bununla sizə minnətdarlığımızı bildirir və sizinlə fəxr edirik. Çox sağ olun. Möhtərəm prezident, əvvəla dünyanın ən xoşbəxt adamlarıyıq. Siz başda olmanın bu xalq xoşbəxt elədiniz. Ora bizdə bayrağın altında dayananda yüzü Naxçıvana
Dedim ki, mühterem prezident, o bayrağı ulu önder atanız kaldırıp ilk defa dövlət bayrağı için. Ve biz inanırız, özde xüsusən Qarabağ cəmatı. Çünkü dedim, Qarabağ deputatıyam, Qarabağ cəmatı. İnanın ki, siz o bayrağı oradan götürersiniz, düz bu yoldan Naxçıvana gedəcəksiniz ve bayrağı orada keçirəcəksiniz. Siz o bayrağı kaldırdınız, getirdiniz Şuşa saçdınız. Ben hala adam deyim, esas Şuşa saçdınız. Himnimizi saldırdınız, ıhırtıramızı saldırdınız. Ve o bayrağı Zəngəzur dəhlizində açarsınız. İnşallah açılır. Ve o bayrağı eyni zamanda oradan Naxçıvana, biz de sizin arkanızda, önümüzde siver eləyir özümüzü gedəcəyik. Möhtərəm Prezident, Məhməd Azim bir şehri Ulu Önder çok sevirdi. Dünya senin, dünya benim, dünya hiç kim. Heç kəsə. Ve indi o şehir değişib. Dünya senin, dünya benim. İndi deyirlər, dünya bizim. Dünya senin, dünya benim, dünya bizim. Siz o dünyanı verdiniz bize. O xalqa o dünyanı verdiniz. O, doğrudan o şehrin, sözlerin cemaat eyli oxudur. O cür bildirir. Möhtərəm Prezident, dostlar dedi, 44 günlük zəfərimizi, ben buradaydım, onda da cəbhə xəttindeydim, izleyirdik. Mən başka bir fikrimi demək istəyirəm. Ola bilər, mən biraz yatsılıq edeyim. Bir dənə də deyəcəm, Məhməd Arazdan deyir, vətən mənə oğul desən nə derdim, Mamırov qayasında bitərdim. Siz təkcə bu vətənin oğlu olmadınız. Siz bütün Türk xalqının oğlu oldunuz. Və ən böyük oğul oldunuz. Çok sağ olun, teşekkür ederim. Müharibə dövründə birinci, bilirsiniz ki, Cəbrayıl rayonu işğaldan azad olunmuşdur. Və mən bunu xalqa çatdırandan sonra fikirləşdim ki, yəqin ki, mənim həyatımda ən xoşbəxt günlərindən biridir. Çünki birinci rayonu tam azad etmək, tam işğalçılardan təmizləmək doğrudan da böyük tarixi hadisə idi və xalqımıza, ordumuza əlavə ruh verdi, inan verdi. Ondan sonra Füzuli, ondan sonra Hadrut, ondan sonra Murovdağ, Suqovuşan, Zəngilan, Qubadlı. Hər dəfə deyirdim özümə ki, ən xoşbəxt günlərini yaşayıram. 10 noyabr Ermənistanın kapitulyasiya aktı. Özü də bütün, yəni nəinki Azərbaycan ictimaiyyəti, bütün dünya bilir ki, hansı formada o imzalandı. Bugünə qədər mən bilmirəm Paşinyan onu hansı timdə imzalayıb. Yəni o da yəni müharibənin, zəfərin kulminasiyası. O əsl kapitulyasiya aktı idi. İndi hər kəs bunu belə qəbul edir. Ondan sonra Şuşada birinci dəfə, yəni işğaldan sonra 14 yanvarda olarkən özümə dedim ki, ən xoşbəxt günlərini yaşayıram. Bu gün də eyni sözləri deyirəm. Və əminəm ki, bizim xalqımızın həyatında bundan sonra elə xoşbəxt günlər çox olacaq. Xalqımız xoşbəxt olsun, tezliklə doğma ağdamımızı bərpa edək, vətəndaşları qaytaraq və əbədi bu gözəl diyarımız olan Qarabağ torpağında yaşayaq. Bir daha təbrik edirəm. Onlar Ağdamı heç vaxt görmürlər. Amma çox gözəl nəticələr göstəriblər. Mənə məlumat verildi ki, 644 bal, 644 bal və 650 bal. Elədir mi? Keçən il qəbul imtihanlarında bu balla onlar öz biliklərini göstəriblər. Və indi də öz doğma vətənində bu tarixi gündə mən onları xüsusilə dəvət eləmişəm ki, gənc nəslin nümayəndələri də olsun, aqsaqqallar, tanınmış insanlarla bərabər. Çünki bu tarixi günümüzü biz bu cürə qeyd etməliyik. Bütün nəsillər və ölkəmizin gələcəyi məhz belə gənclərin əlində olacaq. Bilikli, savadlı və öz doğma torpağına bağlı olan. Siz başda olmağınız. İnşallah. Var olun.
milli liderimizin Ağdam ictimaiyyəti ilə görüşləri var. Bəli, orada mən tədbirdə iştirak etmişəm. Adı da Heydər var. Allah rəhmət eləsin. Biz ağsaqqallarla görüşdük. Cənab Prezident, sizin tapşırığınıza uyğun olaraq Ağdam şəhərinin planı nəzərdə tutanda sizin tapşırmışdınız ki, buna Ağdam rayonuna bir yerdə baxılsın. Çünki Ağdam rayonunun kommunikasiya, yol xətləri, dəmir yolu və vacib strukturunu təşkil edən meliorasiya xətləri bir-birindən vəhdət təşkil edəsin. Ona görə də işğaldan azad olunmuş bu hissəsi hansı ki 70.900 hektar təşkil edir. Bu hissəyə baxılmış, eyni zamanda onun coğrafi şəraitinə baxılmış, iqlim şəraiti burada əks etdirilmiş, iqlim şəraitinə görə hansı bitkilər bitə bilər və hansı kənd təsərrüfatı bitkiləri inkişaf etdirilə bilər. Onun əsasında bir yerdə, deməli, ictimaiyyətlə bir yerdə, administrasiyayla bir yerdə 71 kəndi daha rahat, daha uyğun qurmaq üçün 31 kənd sovetliklər... Birinci mərhələdə olacaq. Birinci mərhələdə 33 kənd müəyyən olunub. Bəzi kəndlər elə bil ki, o sakinlər birləşəcək. Bəli. Ondan sonraki mərhələdə o qalan kəndlər də tədricən bərpa ediləcək. Amma əsas, bax, 33 kəndin ətrafında biz planımızı qurmuşuq. Bəli. Burada ilkin müəyyən olunub islahatlarda, kənd təsərrüfatı torpaqlarının islahatı hardasa 25 sotdan nəzərdə tutulub. Sizin icazənizdən 18 sotdan insanların hər birinə həyətyanı sahə müəyyən olunub. Bu yüksək rəqəmdir, o bizi rayonlara baxanda, ama siz bunu tövsiyə etmişsiniz. Yəni həyətyanı sahə, bunları təmin edəndən sonra sizin tapşırıqlarınıza uyğun investorların cəlb olunması və Ağdamın müasir kənd təsərrüfatı növlərinin inkişafını təmin etmək üçün 10-50 hektarlıq 200 müasir termet təsərrüfatı üçün nəzərdə tutulub. Yerdə qalan dövlət torpaqlarında hansı ki yaradılması nəzərdə tutulub. 50-100 hektarlıq 50 müasir termet təsərrüfatı nəzərdə tutulub və eyni zamanda sizin tapşırığınıza uyğun ilk böyük bir müəssisələr hansı ki artıq ilk gündən gəliblər və burada əkin işləri aparırlar, əkin sahələri boş qalmasın. Və bir neçə də iri 1500, 3000 hektarlıq, 4000 hektarlıq iri müasir təşkilatlar. Ağdamlı sahibkarlar da bunu indi işidirlər, gəlsinlər, təkliflərini versinlər ki, burada bir qarış torpaq boş qalmasın. İnşallah. Təşəkkür edirik. Bu slaytda biz fikir versək, burada kəndlərin birləşməsi nəzərdə tutulub. Bunlar elə formada birləşdiriblər ki, gələcək meliorasiya kanalları, Allah qoysa suyu bərpa olandan sonra bu meliorasiya strukturu kəndlərin yollarına və o su axımına uyğun olsun və bir-birinə mani olmasınlar. Bu kəndləri görürsünüz artıq Ağdam rayonunun orta hissəsində Xaçınçaydan Qarqarçay olan ərazisini burada illüstrativ nümayiş etdiririk. Bu kəndlər bu formada birləşir və yerdə qalan dövlət torpaqları da bir ayrı formada olub. Və kəndlər arası, yollar hamısı meşə zonaları, arada qalan yerlər meşə zonaları ki, yaşıllığı da burada Ağdam şəhərində bərpa olunsun. Ağdam kəndlər bölünəndə o elə bölünüb ki, cənab prezident, böyük hissələr 150 hektardır. Biz o hissələri daha kiçik parsellara bölə bilirik, 25 hektarlıq. Və düşən ailəyə paya uyğun olaraq biz onları 5 hektarlıq, 4 hektarlıq bir ailəyə də 18 sot necə ki deyilmişdir. Elə qurulacaq ki, gələcək su xətləri artıq kənd tikilib-tikilməyib, o xətlərimizin yeri bəllidir. Hərkəsində suyu olacaq. Bəli, ola bilər ki, meliorasiya xətləri 2-3 il sonra qurulsun, artıq onların planları uyğun olacaq və heç kəsə də mani olmayacaq. Və yeni sistem üzrə gəlib hər bir həyətin, və burada bu şəkildə görə bilərik, hər bir həyətin önündə suları, meliorasiya suları olacaq. Bu imkan verəcək ki, Ağdam rayonunun sakinləri həm intensiv təsərrüfat istəsələr qursalar, istəsələr dədə-baba qaydası ilə də öz işlərini əmbarsınlar. Necə baxırsınız bu təklifə? Yüksək. Gələcək üçün tikilir. Çox sağ ol. Hər şey düşünür. Gələcək üçün tikilir. Dedim, böyük Qarabağlar, böyük Ağdamlı. Gələcək üçün. Mən deyirəm, bu nümunə olacaq. Dünya üçün. Şəhər və bütün rayon. Nümunəvi layihə. Cənab prezident, şəhərə gəldikdə isə şəhər öz tarixi hüdudlarında əsas götürülüb. Tarixi hüdudlarından başqa bir neçə kənd də ona birləşdirilib, birləşmişdir. Bütün kəndlərin 70 şəhərə hansı birləşdirilib? 8 kənd birləşdirilib. Deməli, Ətiməzli, Qaraqaşlı, Ağdam.
Ardam. Ardam kənd. Və Sarhacılı, Çuxur məhəllə. Bəli. Bunları birləşdirir. Zeynallı bu kəndlər, cənab prezident. Cənab prezident. Deməli halqa şəklində. Onlar bitişikdir də. Bəli, bəli. Onlar artıq olaraq bitişmişdir. Əvvəlcəm. Hə. Artıq şəhərin ənənəsi var o kəndlərdə. Ardam şəhərinin əhalisi 36 min olub. İndi birləşdirən kəndlərlə və əhalinin artımı nəzərə alırıq. 50 mindən yuxarıdır. Sizin tapşırığınıza uyğun olaraq şəhər 100 minlik şəhər kimi ümidimiz var ki, bu Qarabağın ümumiyyətlə perspektiv Azərbaycanın böyük sənaye şəhərlərindən biri olacaq, turist şəhərlərindən biri olacaq və sizin tapşırığınıza uyğun olaraq da hər bir aspekt nəzərdə tutulub. Biz şəhərin özünə gəldikdə siz görürsünüz ki, ətrafı bağlarla əhatə olunub. İntensiv müasir bağlarla. Yəni, şəhərin qırağında insanlar, turistlər və yaxud da yerli sakinlərimiz şəhərə yaxınlaşanda ətrafda qaydalı, ən müasir sistemli deməli, bağlar olacaq. Müasir sistemli bağlar olacaq. O bağların içində eyni zamanda hər hansı kiçik müəssisələr, gələcək turist obyektləri, içində ola bilər ki, ferma kimi, olsun, yanında 8, 12, 20 yerlik otel yerləri olsun ki, şəhərə gələn qonaqlar şəhərdən aralı çıxmayaraq bağın bağatının içində orada o otelləri qura bilsin və bir maraqlı görkəm yaranacaq. Bitkilər elə seçilib ki, əlavədə biz göstərəcəyik, lavanda bitkisi kimi gül açanlar, badam bitkisi, digər bitkilər çiçəklənən və Ağdam özü yaz gələndən hər ay dəyişən çiçəkləri ətrafında seyr edəcək. Cənab prezident, Ağdamda nə əhsən bitənir. Tropik bitkilərdir, hamısı Ağdamda bitir. Torpaq çox. Cənab prezident, mən Qərbətdənəm, su kanalları gəlir. Bax, indi onun gələcəkdə açılması ilə əlaqədar yəqin ki, müəyyən tədbirlər görüləcək. Tapşırıq verilib, komissiya yaradılıb, baş nazirin müavini rəhbərliyi edir bu işlərə. İndi baxılır, indi su qovuşan artıq azad olunandan sonra işlər daha da asanlaşacaq. Burasında da ki, oradan iki kanal gəlirdi. Bir kanal bağlıdır, çünki o işğal dövründə hərbi məqsədlər üçün istifadə olunub, onu açmaq lazımdır. Və su qovuşandan da biz istənilən həcmdə suyu ötürə bilərik. Və bizim planlarımızda vaxtı ilə su varılan haradasa 100 min hektara yaxın torpağı yenə su ilə təmin etmək. Siz bilirsiniz ki, ermənilər kəsirdilər, sonra buraxırdılar. Xaçını da kəsirdilər. Xaçın indi bizlədir, tam su anbarı. İndi orada mən qrup ezam eləmişəm, onun ətrafına da baxıblar. Deməli, Xaçın çay su anbarı özü də böyük tutumludur haradasa. 23 milyon kub metr. Böyük su anbarıdır. Yəni mənim nəzarətimdədir. O kanalların biri indi iş gedir, o birisində açılacaq. Və tək Ağdam yox, orada Bərdə, Yevlax, Tərtər, Göranboy və bir neçə başqa rayona su gələcək. Ona görə də biz burada arteziyanları qazdırırıq. Ən çox arteziyanı biz burada qazdırırıq. 150 quyu, bir də 10 quyu da əlavə qazılmalıdır. Bəli, bəli. Cənab prezident, Ağdamın xüsusiyyətlərini nəzərə alaraq Şaxşulaq bilirik ki, şəhər ətrafında ən gözəl tanınmış yerlərdən biridir. Həm tarixi bir yerdir, həm görməli bir yerdir. Ona görə də ətrafın şəhərin belə qurulmuşdur ki, şimala doğru ətrafında bağlar salına-salına Şaxşulaq qalasına qədər və Xaçınçaya qədər getmiş olacaq. Oradan da sizin tapşırığınıza uyğun Eyvazxanlı və kəndinə yaxınlaşanda həmin o at zavodu, hansı atçılıq zavodu. Beləliklə Ağdama gələn qonaqlarımız bunun Şaxbulağı seyr edə biləcək. Daxilində tarixi bir hissəsi olacaq, muzeylər olacaq. Elə indi də insanlar gəlirlər buranı seyr edirlər. Artıq muzey marşrutu kimi qurulub. Burada hər yerdə nişanlar qoyulub, göstəricilər qoyulub. Xeyli minadan təmizləmə işləri gedib. Və artıq gələn qonaqlar da artıq turist kimi baxırlar, çox da... Atçılıq kompleksini biz Ağcabədə qurduq, ama indi birində burada quracaq, öz tarixi yerində. Ona görə də bura gedən yollar da intensiv bağlarla dövlətdə saxlanılır və ətrafında bağların salınması ki, o yollar xüsusi gözəlliyi olsun. Bax, belə bölünür. Sonra... Burada deməli, dünya şəhərlərinin şəbəkələrinin təhlili verilib. Bu, dünyanın ən gözəl şəhərləri necə ki qurulub, onların şəbəkələridir, onların küçə enləridir, görünüşləridir, bölünüşləridir, parklarıdır, bir-birindən
nəqliyyat vasitələridir və burada biz görürsünüz 813 minlik, 6 milyonluq, 2 milyonluq, eyni zamanda 90 minlik şəhəri görə bilirik, 350 minlik şəhəri görə bilirik və Ağdam şəhərinin bu əvvəlki planıdır və onun əsasında bu şəbəkəni belə qurmuşuq ki, özünə məxsus gözəlliyi və şəbəkə üzrə özünə tanınan, özünə məxsus olsun. Və yaşıl enerji növləri, ağıllı şəhər, bu təqdimat var, o avtobuslarla bağlı, o təqdimatla bağlı. Bəli, hamısı var. Deməli, ictimaiyyətə də böyük məmnuniyyətlə bildirmək istəyirik ki, sizin tapşırığınıza uyğun olaraq Birləşmiş Millətlər Təşkilatının, UNESCO Təşkilatı, ağıllı və dayanıqlı şəhərin müddəaları haqqında kitabça buraxıb. Onun 18 müddəası var. O, deməli, IT şəbəkəsindən tutmuş turizm və yaşıllıq zonaları, nəqliyyat, onların hamısı vəhdət burada tapıb, hər birinə də deməli, nəzərdə alınacaqdır. Burada şəhərlər... Burada müqayisə. Bəli, müqayisədir. Şəhərlərin sıxlığıdır. Bizim bu dünya şəhərləridir. Burada götürülüb onların sıxlığına görə. Burada isə bizim kəndlər və Ağdam şəhəri burada öz yerini tutur. Ağdamdan sıx olacaq bir Gəncə, Sumqayıt şəhərləri. Amma ərazi baxımından Sumqayıtdan böyük olacaq. Ərazi baxımından Sumqayıtdan böyük olacaq. Biz burada, cənab prezident göstərilib, 1700 hektar götürülməsinə baxmayaraq, biz sıxlığı təhlil edəndə biz gördük ki, sıxlıq, məsələn, Berlin kimi şəhərdə sıxlıq bir vahidi təşkil edir. O, kifayət qədər yaşıl şəhərdir. Ondan az olanda nəqliyyat, biraz ərazilər böyüyür. Ona görə də sizin məsləhətinizdən qərar verdik ki, o 1700 hektarın içində də bəzi əraziləri bağlara verək ki, bir balaca sıxlıq ilə Ağdam şəhərinin ərazisi 700 neçə idi? 700-800 hektar. 700-800 hektar. İndi iki dəfə böyüdürük. Bəli. Sənaye zonası da nəzərdə tutulub, indi gələcək transport zonalarında hamısı vəhdət təşkil edir. Ərazilərin burada 70% torpaqların 30% əhalinin 70%-ını tutacaq. Yəni, yüksək mərtəbəlilər olacaq. Ağdam şəhərinin 70% ərazisini isə 30% olan əhali fərdi evlərdə. Bax, burada siz görə biləcəksiniz. 1750 fərdi ev, 23 min mənzil olacaq və 100 min də əhalimiz. Ən sıx yeri mərkəzi olacaq. Bu artıq baş planın özüdür. Burada baş planda göstərilir. Sizin ilk dağdağan ağacı əkdiyiniz, hansı ki, park. Bəli, Azərbaycan xalqının qədəm hörmət... O Bərdə yoludur da. Bəli, bu Bərdə yoludur. Bəli. İlk dağdağan ağacı əkdiyiniz. Burada dağdağan ağacları çox möhtəşəmdir, gözəldir. Söküntülər aparanda bu dağdağanların hər birini qoruyuruq və meşə parkında tez açdıq. Müqəddəs ağacı. İmkan olduqca dağdağan gözləməyən qabağına. İmkan olduqca onun meşə parkında biz əkməyə artıq yerimiz var. Buradan götürüb ağacların hansı ki yararlıdır, onların hamısını götürürük. Dediyim park var budur, 125 hektar. Bəli, bəli. Şəhər parkı. O həmin adını çəkdiyimiz kanaldır, buradan gəlir. Biz o kanal elə yönəltmişik ki, kanal ətrafı evlər də olsun və orada kiçik... Kanal da elə bəlkə çay kimi axacaq da şəhərin içində. Onu vəhdətə salacaq və o elə olacaq ki, meliorasiya layihələrində elə olacaq ki, orada həmişə su olacaq, bəzi anlar itə axacaq, bəzi anlar at. Amma insanlar bu 2 kilometrli yol təşkil edildiyinə görə kiçik bir nəqliyyat növü, turistlər burada kanal ətrafı evlərdən, qayıq bulvar kimi gəlir. Bəli, bəli. İndi o haqda əlavə məlumat verəcək və oradan 2 kilometrlik gələ biləcəklər bura. Ağdamlıların gözəl bilirik ki, mətbəxləri var. Onların mətbəxlərinə hər kəs qonaq olmaq istəyir. Burada o tipli istirahət zonaları nəzərdə tutulacaq ki, istirahət eləsinlər. Burada bu tarixi mərkəzdir, hansı ki nəzərdə tutulub. Açıq işğal altında muzeydir. Bu rəngdə gördüyünüz məsciddir. Məscidin önündə, qarşı tərəfdə, deməli, qədim Ağdam üslubunda yaradılacaq kvartal olacaq. Bir nömrəli məktəbin yeridir. Və 4 hektarlıq park, mərkəzi park məscidin yanındaydı, ora işğal muzeyi kimi saxlanıldığından. 4 hektarlıq park bura verilir. Burada da möhtəşəm, deməli, Bərdə-Ağdam yolunun girişidir və 4 yol təşkil edir. Və burada da Xosrov Bəşirinin Fərhad heykəlini, hansı ki Ağdamlıların böyük xatirəsidir,
onu ilk öne çıxardıb orada bərpa eləmək fikri var. Bu parkı biz görə bilirik qarşısında artıq orada torpaqlar tökülüb biz gördüyümüz ərazi gözəl bir ərazi. Bir də burada da biri olacaq. Parklar çoxdur. Parklar çoxdur, cənab prezident. Deməli 15% yaşıllıq adətən şəhərlərdə olur. Burada 23 o meşə zolaqlarına görə 23%-ə çıxır. Bu da bizim dayanıqlı şəhər, ağıllı şəhər prinsiplərinin əsaslarından biridir. Ümumiyyətlə burada mexanizm elə qurulub, əlavə də o haqqda məlumat verəcəyik. İlk üstünlük piyadalara veriləcək. Piyadalar hər bir yerdən çatmaq üçün sosial infrastruktur elə qurulub, məktəblər elə qurulub ki, insanlar piyada istənilən yerə çata bilərlər. Bütün yollarda, indi yol sxemlərində göstərəcəyik, velosiped yolları nəzərdə tutulub ki, insanlar öz velosipedi deməli, istifadə etsinlər. Çünki bilirik ki, böyük şəhərlərdə hərəkətsizlik, artıq bu aktual bir məsələdir. Ekoloji belə də tarazlıq mütləq qorunmalıdır. Bəli, bu da çalışılıb ki, faizləri də sizə əlavə məlumat verəcək. İctimai nəqliyyat, piyada birincidir, deməli, individual velosiped vasitələri ikincidir. İctimai nəqliyyat üçüncü yeri tutur və burada ona görə də elə bir halqa varid bir qoyulmuşdur və sizin tapşırığınıza uyğun yeni tramvay xətləri var, hansı ki, elektriklə işləyir. Dəmir yolu olmadan, təkərlər üzərində də, amma yolu... Tramvaylar hələ işində yolu olacaq. Tramvaylar özü də elektrik. Möhtərəm cənab prezident. Rezin təkərlər. Allah qorusun sizi. Elə gözəl layihələr həyata keçirmişsiniz ki, Ağdamımız da Şuşa ilə bir yerdə cənnət bağı olacaq. Mən demişəm, cənnət olacaq. Cənnət bağında, cənnət bağında mənim şarım da olacaq, ifam da olacaq, başda siz olmaqdır. Allah qorusun sizi. İnşallah. Deməli, bu nəqliyyat vasitəsi tramvay dairə ilə hərəkət edəcək. Bu dairədən ortasında 60 metrəlik yol olacaq. Bu yol hansı ki başlayır buradan. Deməli, ilk yaşayış kvartalı siz əsasını qoydunuz. Tarixi kvartal mərkəzdir və o yolun gəlib administrativ mərkəzə çıxırıq. Hansında ki, yeni meydan qurulacaq, o meydanın tribunası olacaq, deməli, şəhər administrasiyası yerləşəcək və qarşısında da kongres hol olacaq. Kütləvi tədbirlər, sərgilər, ola bilər, kənd təsərrüfatı sərgiləri, turizm sərgiləri təşkil edilsin və ondan sonra da bu istifadə edib, deməli, Ağdamın şəhərinin yanında bir hündürlük var. O hündürlüyü isə Dağüstü Park kimi. Orada da açıq teatr nəzərdə tutulub ki, Allah qoysa Ağdam istəyəndə öz muğam konsertləri, səhraları, bütün şəhəri bürüsün. 15 məktəb verilib və Təhsil Nazirliyinin təklifi ilə burada sizin göstərişinizlə Qarabağ Universiteti nəzərdə tutulur. Universitetdən əlavə deməli, orta təhsil xüsusi müəssisələri və burada peşə məktəbləri, liseylər və burada qalmaqla bir xeyli və eyni zamanda imkan veriləcək ki, gələcək imbit təhsil olacaq. Qarabağ zonası. Gələcək, deməli, investorlar da xüsusi məktəb hərdən salmaq istəyirlər. Onlar da istəsə, gəlib burada kampların qura bilərlər. Tələbələrimiz orada-burada gedib qalmaqdansa, özləri burada gözəl Ağdamda şəraitdə, Şuşaya çox yaxın bir tarixi yerdə öz tədrislərini qura bilərlər. Bu hissədə isə, deməli, xidmətlər qurulmuşdur, stadion qurulmuşdur. Sizin tapışığınıza əsasən, stadionun böyüklüyü 30 mindən yuxarı qoyulmuşdur, müəyyən standart. Uyğun gəlsin ki, oyunlar keçirə bilsin. Adı imarət olacaq, amma imarətdə biz imarəti yenidən bərpa edəcəyik. Çünki o cidir kimi nəzərdə tutulur. Bəli. Onu biz elə cidir formasında. O, deməli, Ağdamın, düşünürəm ki, ziyarətgahların, ümumiyyətlə, Azərbaycanın ziyarətgahlarından biri olacaq. Pənahxali xanın imarəti, imarət sarayı. Sizin tapşırığınıza uyğun layihələr orada hazırlanır. Düşünürəm ki, çox möhtəşəm və ciddi bir turizm obyektinə çevriləcək. Şəhər yolu vağzalı. Bəli, şəhərin deməli, şərqində yerləşdirilib. Görürsünüz, vağzala gedən yollarda iri müəssisələr, 1-2 mərtəbəli ticarət müəssisələri ki, şəhərin içində böyük müəssisələr olmasın, o yolda onlar məşğul başlayacaqlar. Ağıllı və dayanıqlı sosial infrastruktur. Elə qurulub ki, burada məktəblər, məscidlər, sosial xidmətlər, tibb müəssisələri, parklar, şəhər meydanı, bunlar hamısı vəhdət təşkil edir və bir-birinin yaxınlığındadır. Uşaq məktəblərin əl çatanlığı burada dairələrlə göstərilir və hamısı 300-350 metr deməli, ərafəsindədir.
insan hansı nöqtədə yaşamağına nasıl olmayaraq 300-350 metrliyində məktəb olacaq. Piyada gedəcək. Və piyada və bu da ictimai nəqliyyatdan, şəxsi nəqliyyatdan istifadənin sayını minimuma yenidirmək üçün nəzərdə tutulub. Şəhər parkların əhatə dairəsi də yenə də burada verilib. İnsan evindən çıxarkən 400 metrdən bir istirahat parkına deməli çatmış olacaqdır. Bu da ictimai məkanlardır. Əslində belə yaşamaq üçün şəhər. Ağıllı və dayanıqlı şəhər və ictimai nəqliyyat. Bax, siz artıq bu haqda dedik. Birinci deməli piyadalardır. Birinci piyadalardır, ikinci velosiped nəqliyyat növüdür, ondan sonra ictimai nəqliyyatdır, ondan sonra taksi və car sharing, bilirsiniz, insanlar bölüşürlər maşınları ilə və smart mobility sifarişlə və yaxud da ki, indi elektrik samokatları bilirsiniz, var. Gənclər buna çox üstünlük verir, şəhərimizin özündə də görə bilirik. Buna ayrıca şərait və infrastruktur olacaq ki, insanlar yola çıxmadan təhlükəsiz, çox böyük səkilər, səkilərin indi böyüklüyünü sizə göstərəcək. Rahat olar istifadə velosipeddən istifadə edəcəklər. Piyadalar olaraq, onlar üçün piyadalara mani olmayacaqlar. Və bu, deməli, ağıllı və dayanıqlı şəhərin müddəalarından ən vaciblərindən biridir. Hansı ki, ekologiya da təsir edir, insanların yaşayış səviyyəsinə də təsir edir. 79 kilometr velosiped yolu nəzərdə tutulur. Bu həmin o dediyimiz elektrik tramvayıdır. Elektrik tramvayının bunun relsi yoxdur. Relsiz, xeyr, bunun relsi yoxdur. Bu birinci deməli dairədir. Hansı ki ilkin etapda olacaq. Bu ikinci dairədir. Tam şəhər Allah qoysa 100 min nəfərə çıxdıqda üçüncü dairə kimi də əlavə avtobus nəqliyyatı burada nəzərdə tutulur və deməli tam artım gücünə burada artıq var. Eyni zamanda svetoforların yeri hamısı indidən nəzərdə tutulur. Bəli, yolların infrastrukturudur. Cənab prezident, biz görürük ki, ən böyük yolu tramvay xətti prospekti 60 metrəlikdir. 60 metrəlik yolumuz budur. 60 metrəlik yolumuzda deməli piyada yolları var, ondan velosiped yolları var və tramvay yolu avtomobil yoluna aid edilmir. Bəli, ayrıca xətt. Ayrıcadır. Deməli avtomobil sıxışdırılıb ortaya salınıb ki, onlar gediş-gəlişdə də artıq piyadalara heç cür təsir. Bu şəhərlərdə tramvay ilə avtomobil yolunun ortası ilə gedir adətən. O bir qədər təhlükə yaradır. Bəli. Burada ayrıca xətt olacaq. Bu ayrıcadır və insanlar öz piyada yollarından istədiyində gəlib dayanacaqları olacaq, oradan da minib gedəcəklər və bu şəxsi avtomobillərə trafikə təsir etməyəcək. Hı-hı. 60 metrəlik yolu biz görürsünüz ki, Portuqaliyanın Lissabon şəhərində ona oxşar olacaq, trotuarları çox enlidir. Yol kəsişmələridir, ən kiçik yollarımız isə deməli 20 metrəlikdir, onların da strukturu verilib. Hamısında velosiped yolları nəzərdə tutulur. Vəziyyəti sizə məruz etmək istəyirəm ki, Azər Enerji tərəfindən artıq yüksək xətt çəkilir. Azər İşıq tərəfindən artıq müvəqqəti xətlər bura gətirir. İki pastansanın yeri artıq müəyyən olunub, onları bu yaxın günlərdə verəcəklər. Su mənbələri müəyyən olunur. Su mənbələri olduğu kimi, deməli, şəhərin qərbindən, su mənbələrindən, hardasa 500 metrlik hündürlükdən müəyyən olub ambara vurulacaq və burada öz təzyiqi ilə qurulacaq dairəvi xətt suda da qurulacaq ki, hər bir evdə əlavə deməli mühərriklərə, motor sistemlərinə ehtiyac olmadan su təzyiqləri təmin eləsin sakinləri. Bu da yenə də ağıllı və dayanıqlı şəhər müddəalarına uyğun bir işdir. Ağdam şəhərinin qurulacaq, biləcək bina nümunələridir. Əlbəttə bu ola bilər ki, bu və yaxud digər formada daha müxtəlif olsun. Amma ilk görünüşdə bu şəhər ətrafı bağlardır. Hansı haqqında sizə məruz etdim, bax, belə təsərrüfatlardır. Ağdam kənd təsərrüfatı. Bəli, şəhər ətrafı, bəli. Və şəhər ətrafı ola bilər ki, çox güman ki, bu biz Ağdamın bütün kəndləri elə olacaq. Çünki onların bütün hamısının kəndlərinin də bölgələri o sistemdən verilir. Ağdamın çox özünə məxsus gözəl daşı var. Bu daşları artıq söküntülərdən olan müəyyən yer ayırmışıq, o yerdə yığmışıq ki, hələ ki karyerlərdən istifadə olunmasa da biz Ağdamda, məsələn, muzeydə artıq o layihədə nəzərdə tutulub, o daş xüsusi gözəllik verəcək. Ağdamın böyük tarixi olan Qara Hacılar qəbirstanlığıdır. O qəbirstanlıqda bildiyiniz kimi daşlar hamısı dağıdılmışdır. Ermənilər tərəfindən
şumlanmıştır onun yeri ve Ağdamlıların çok böyle ağrısı olan bir yerdir. Orada ayrı lahiyə işlenilir ki kismen bərpa ne etmək mümkün olacaq. Kandillerimizin hamısının qəbri oradadır. Kismen bərpa. Dağıdıblar hamısını. Şumlanmıştır yerində. Qızılı Kəngəri tərəfdə də elə var. Orada da. Bəli, obur türklərin qəbristanlıqları. Cənab Prezident, sizin Şuşada mühtəşəm bir məscidin təməlini qoydunuz. Şuşa öz məscidi ilə bizim xalqı gözləyib, gəlib və şükür Allah'a ki, bu da Ağdamın ən böyük tarixi eksponatı kimi də qalır, fəxrimizdir. Eyni zamanda yeni məscid layihələri də dünyanın müxtəlif, müxtəlif yerlərində sizin tapşırıqla hər hansı bir formada olar layihəsi də. Bu Ağdam Cümə Məscidinin bərpası ilə bağlı artıq işlərə start verildi. Heydər Əli Fondu öz üzərinə götürdü bu işləri. Mütəxəssislər cəlb edildi. İlk növbədə o məscidi biz bərpa etməliyik. Bəli, bir də Qiyaslı məscidi də bərpa etməliyik. Onu da dağıtmışlar. Ondan sonra da əlbəttə ki, digər yerlərdə məscidlər tikiləcək. Əlbəttə, inşallah. Burada deməli filmdə Ağdamın keçmiş xoşbəxt günləridir. Sonra işğal dövründə də dağıdılmış şəhər göstərilir. Buranı göstərir, bax, bu maraqlı. Bəli. Bu həmin bildiyimiz kanal sistemidir. O kanal gəlib deməli Allah qoysa şəhər şəlaləsi ilə Venesiya kimi. Şəhər şəlaləsi ilə başlayacaq. Şəhər şəlaləsindən sonra o kanal belə evlərin arası ilə gedib gəlib həmin o siz ağaçlar əkdiyiniz birinci parkın ortasında olacaq. Şəhər ətrafı həmin o kanal belə olması nəzərdə tutulur. Əlbəttə ki, qayıqlarımız eni nə qədər nəzərdə tutulur? Eni hardasa 30 metrə qədər nəzərdə tutulur. Çox böyük də olmasın, kiçik də olmasın. Ətrafında da trotuarlar və gəzinti yerləri, yayış obyektləri olması nəzərdə tutulur. Körpülər, gözəl körpülər nəzərdə tutulur. Dünyanın ən yaxşı körpülərindəndir. Hansı ki, siz göstəriş vermişsiniz, bəyənmişsiniz. Orada istirahət zonaları və insanların da asudə vaxtını yayda keçirməsi üçün gözəldir. Bax, belə gözəl yerlər olacaq. Bu kanal, bax, belə özü də 2 kilometr uzunluğu var. Bu ilk... təməl qoyduğumuz bina, bəli. Birinci binanın təməlini qoyduq. Xeyr olsun. Belə olacaq. Ağ rəngində. İlk yaşayış. Bir sözlə dediyiniz möcüzə. Möcüzə. Həqiqətən möcüzə. Ağdam, ağ bina demək. Ağdam. Ağdam. İşıqlı böyük binası. İşıqlı birinci böyük binasıdır, təməlini qoyur. Cənab Prezident, müharibəmizdə nümunə oldu, quruculuğumuzla. Elədir. Mən demişəm ki, bu nümunə olacaq dünya üçün. Allah qorusun. Şəhər salma prinsiplərinin müasir konsepsiyasıdır. Cənab Prezident, deməli, gördüyünüz məkan elə qurulub ki, bu artıq gələcəkdə şəhər pavilyonu kimi qalacaq və burada təməl daşı da qoyulacaq ki, gələcək nəsillər burada təməli burada qoyulur. Həm səviyyəsi, həm koordinasiyası burada sizin tapşırığınıza uyğun pavilyon qurulacaq. Gələcək Ağdamın modeli orada görəcək. Onu həm yerli sakinlər, həm gələn qonaqlar seyr edə biləcəklər. Qarşımızda sizin qaldırdığınız bayraq meydanıdır. Hansında ki, Zəfər muzeyi də olacaq. Noyabrın 20-si. Sağ tərəfdə işğal muzeyi üçün ayrılmış ərazidir, hansı ki o formada da qalacaq və qarşımızda da gördüyümüz 4 hektarlıq parkdır. Bir də gəlirik bu tarixi məqama. Şərəf oldu. Tarixi. Xeyir olsun. Tarixi. Xeyir olsun. Xeyir olsun. Hamımız gərək burada iştirak eləyək bu tarixi. Allah'ım.
Əhməd, Əli, Fatim, Həsən və Hüseyin, yallı, xeyirlə. İstirik töhfəmizi verək. Allah mübarək eləsin. İstirik ki, burada tamaşalarımızı göstərək. Beyli məcnunlu kralında. Sizin xeyir duanızın. Mən də bu iki işləri gedə-gedə burada artıq müxtəlif konsertlər təşkil edir. Səhnə yerimizə var. Masum Əvəzəyən möhtəşəm bir sal var. Yer kürəsini bir dəfə gəlmişəm tarımla. İnanın, möhtərəm canım prezident. Tarımla, səhnədə 60 il. Orada olmuşam. Amma o istifalların nə qədər sayı olsa da sambalı şada oldu. Sizi ona görə Allah qorusun. Şuşa qədər Allah sizə ömür versin. Allah sizi bizə çox görməsin. Bulmaz Allah. Adamın anısı heç yaşamamış. İnsan başqa bir təsirat. Möhtərəm cənab prezident, yaşamağa, yaratmağa dəyər. Böyük dahiyyənə bir işlər gəl həyata keçirdik. Valla bunu inanmaq olmur, amma həqiqət. Allah qorusun sizi. Ardıma, ay, bəlam keçdi Qarabağdan, ay, Şuşadan, Cahaqdamlayan, xəbər gəldi komandandan, bir gün biz bir zəfər çaldıq, Qarabağı geri aldıq, Şuşamızı geri aldıq. Şəkiyə, Şirmanə də qanaya bax, Aləm cənnətə dönsə, yaddan çıxmaz qanaya ay qadar ya. Səhnəmizin leylisidir də, təyyar deyil bir salamdır. Bizim arzumuzdur ki, Üzeyir bəyin doğulduğu Şuşada Leyli Məcun tamaşaya qoyasın. Orada operasyon bir haqqa səhnəsi olsun. Üzeyir bəyin də ruhu şalırmaz. Orada bir səhnə çıxaq, Əyyub da dirijor kimi orada. Möhtərəm canlı prezident, gözəl bir sərəncam verdiniz. Dünənləri dahi Üzeyir bəyin adını daşıyan, adını da gətirdiniz siz. Siz də elədiniz. Həmən Musiqi Akademiyasının 100 illiyinə gözəl bir sərəncam imzaladınız. Onun 100 illiyində ən gözəl ifaları sizə təqdim eləyəcək. Amma ən böyük poemanı, povesti, simfoniyanı, ondan əsərlərin bütün hamısını siz yazmışsınız. Bunu azad eləməklə bu ölkəmizin. Eləməklə siz böyük işlər gördünüz, nəhəng işlər gördünüz, ona görə də musiqi də yaşayacaq, vətən də yaşayacaq, ona da hər zamanda biz sizlə bir yerdə yaşayacaq. Çünki sizsiz bizə həyat ləzzət eləmək. Əbədi olaraq qəlbimizdə heykəl salmışız. Bəli, bəli, Allah var eləsin. Təşəkkür edirəm.
Ulu Önder Ağdam'da, Buzanlı'da, Çeçi Qabağa gelir. Siz de oradaydınız. Orada Ulu Önder dedi ki, Tarık Menay Ağdamlılar. Vaxt gelecek, Ağdam'a işgaldan azalığı verecek size. Şükür Allah'a. Şükür Allah'a. Allah Allah. Ulu Önder hemşire Ağdam'a yaxşı olur. Sovet dövün kitabı ona bağlı. Bilirəm. Siz de işgaldan azalığı verdiniz. Ona biz Ağdamlar hemşire size borçluyuz. Karşınıza başlayın. Sağ olun. Hemşire sizden. Sağ olun. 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 Sağ olun